Əziz şagidlər, biz bu günkü video dərsimizdə səhifə 145-dəki tapşırıqların davamını işləyəcəyik. Açırsız 6-cı sinif dəstiklərində səhifə 146-nı. Amma ondan əvvəlcə sizə deyim ki, əgər mövzunun izahına baxmamısınızsa, yəni bundan öncəki video dərse baxmamısınızsa, mütləq açın, əvvəlcə o dərsi izleyin, daha sonra tapşırıqların izahına keçin. Biz də başlayaq, çalışma nömrə 2-dən. Dəftər vərəqini 4 qatlayıb üzərində hər hansı fiqur çəkin. Qayçı ilə bu kağızın fiqurlar bucağısı, bıçağısı fiqurun tərəfləri boyunca kəsin. Alınmış fiqurların neçəsi konqruyentdir? Deməli uşaqlar, biz, biz mövzunun izahında vərəqi 2 yerə qatlayıb fiquru kəsmişdik və 2 dənə eyni fiqur almışdıq, düzdür? Bəs 3 yerə qatdasaq, 4 yerə qatdasaq necə olur? Eyni şey olur. Yəni mən vərəqi götürsəm, tutaq ki, bu vərəqdir. Nə bu vərəqi götürsən, 4 dənə yerə qatdasam, daha sonra üzərində bir fiqur çəksəm, tutaq ki, üçbucaq fiquru çəksəm, sonra onu kəssəm, neçə dəfə qatlamışamsa o qədər fiqur alınacaq. Burda da məsələnin şərtində deyir ki, 4 qatdan qatlayıb üzərində hər hansı fiqur çəkin, düzdür? Siz bunu evdə özünüz yoxlayın, qayçı ilə kəsin və görəcəksiniz ki, neçə dəfə qatlayırsızsa, o qədər fiqur alınacaq də belə 4 qatlanıbsa 4 dənə fiqur alınacaq. İndi isə keçək çalışma nömrə 3-ün izahına. AB = 3 sm, AC = 4 sm, bucaq A = 70 dərəcə verilib. ABC üçbucağını qurun. Masa yoldaşınızın qurduğu üçbucaqla özünüzün qurduğunuz üçbucaq arasında nə kimi əlaqə var? Fikirlərinizi söyləyin. Deməli uşaqlar, birinci biz nə edirik? A nöqtəsini qeyd edirik. Əvvəlcə verilənləri bura yazaq. AB = 3 sm, AC = 4 sm, bucaq A = 70 dərəcə, düzdür? Birinci biz nə edirik? A nöqtəsini qeyd eləyirik. Bu nöqtəni burdan silim. Aha. Birinci biz nə edirik? A nöqtəsini qeyd elədik burda. Düzdür? A nöqtəsindən çıxan bir bucaq çəkirik. Hansı ki, həmin bucaq 70 dərəcəyə bərabər olsun. Tutaq ki, həmin bucaq belədir. Siz də dəqiq ölçürsüz. Özünüz dəftərlərinizdə dəqiq ölçürsüz. Bu oldu 70 dərəcə, düzdür? Həmin burdan A nöqtəsindən xəttkeçin başını qoyursuz bura, bu A nöqtəsinə. Sonra 3 santimetr ölçürsüz və AB parçasını qeyd edirsiniz. AB bura neçə santimetr olacaq? 3 santimetr. Düzdür? Daha sonra yenidən xəttkeçi qoyursuz A nöqtəsinə və uzunluğu 4 santimetr olan parça ayırırsınız. Təxminən belə olacaq sizsə öz dəftərlərinizə dəqiq ölçün. Belə olacaq. Burdan bura qədər də 4 sm-dir, düzdür? Uşaqlar, bu məsələnin şərtidir. Yəni bizə verilənlər nədir bu? Verilənlər əsasında biz bunu qururuq, düzdür? Siz də bunu qursaz belə alacaqsınız. Hətta masa yoldaşınızda, partiya yoldaşınızda bunu qursa belə alacaq, düzdür? Sizə bunu üçbucağı tamamlamaq üçün nə qalır? B ilə C-ni birləşdirmək. B ilə C-ni birləşdirəndə də Mən də eləyəndə belə alınır, düzdür? Məndə də dəqiq deyil, amma siz daha dəqiq ölçəcəksiz. Parta yoldaşınız da eləsə belə alınacaq, nə edəcək? Əlavə binənə b ilə c-ni birləşdirmək qalır, amma o da, yəni ölçüləri dəyişdirmir. Və burdan belə bir nəticəyə gəlirik ki, deməli sizin qurduğunuz bu ABC üçbucağı ilə parta yoldaşınızın qurduğu bu AVC üçbucağı hər zaman bir-birinə bərabər olduğuna görə onlar konqruent üçbucaqlardır. İndi isə keçək çalışma nömrə 4-ə. Ləfəni təmizləyək. Aha. Çalışma nömrə 4 nə deyir? Deyir ki, Mədinə sizcə dəqiqə. Aha. Mədinə konqruent fiqurların simmetrik olduğunu, Samirə isə simmetrik fiqurların konqruent olduğunu deyir. Sizcə uşaqlardan hansı haqlıdır? Uşaqlar, biz mövzunun izahında bunu vermişdik. Dedi ki, əgər oxa nəzərən simmetrik olan fiqurlar konqruent fiqurlardır. Amma biz dedik ki, hər dəfə konqruent fiqurlar üçün onların simmetrik olduğunu demək olmaz. Deməli, bunların içərisində Samirə haqlıdır. Yəni simmetrik fiqurlar konqruent fiqurlardır, amma mədinə haqsızdır. Konqruent fiqurlar simmetrik ola ola da bilər, olmayadılar. Hər zaman bu mümkün deyil. İndisə keçək çalışma nömrə 5-ə. Çalışma nömrə 5. Şəkildə verilən fiqurlar konqruentdirmi? Onların simmetrik olduğunu demək olar mı? Deməli uşaqlar, biz bundan əvvəlki çalışmada, yəni çalışma 4-də dedik ki, konqruent fiqurlar hər zaman simmetrik deyil. Ola da bilər, olmaya da bilər. İndi ki, həmin halları biz araşdırırıq. Çalışma nömrə 5-də həmin halları araşdırırıq. Baxaq görək bunların içərisindən konqruent fiqurlardan hansı simmetrikdir, hansı simmetrik deyil. Birinci gəlin A bəndinə araşdıraq. A bəndində ABC üçbucağı verilib, düzdür? ABC üçbucağı verilib. Həmid bu üçbucağa nəzərən, üçbucağa daha doğrusu, L düz xəttinə nəzərən digər bir üçbucaq verilib. Hansı ki, adı MNP üçbucağıdır, düzdür? Bu üçbucaqları L düz xətti boyunca qatdasaq, onlar bir-birinin üzərinə düşəcək. Deməli onlar simmetrikdir bundan əlavə biz onların konqret olduğunu da mütləq deyə bilərik çünki biz dedik ki simmetrik olan fiqurlar konqretdir indi isə bunların konqret olduğunu birinci araşdırsaq nə deyərik Uşaqlar, burda biz ABC üçbucağını gətirib burda MNP üçbucağının üzərinə qoysaq, onlar bir-birinin üzərinə tam düşəcək. MNP üçbucağını da gətirib ABC üçbucağının üzərinə qoysaq, onlar bir-birinin üzərinə tam düşəcək. Deməli, ABC üçbucağı ilə MNP üçbucağı konqurient üçbucaqlardır, konqurient fiqurlardır. Eyni zamanda onlar simmetrikdir. Deməli, bunlar həm konqurientdir, həm də simmetrikdir. İndi isə gəlin A bəndində bu aşağıdakı çalışmanda araşdıraq, daha doğrusu aşağıda verilən halda araşdıraq. Deməli 2 dənə çevrə verilib, düzdür? Biri bu, digəri isə bu. Və A düz xətti verilib. A düz xəttinə nəzərən deyir ki, bunlar simmetrik olub-olmadığını yoxlayın. Gəlin birinci onların konqruent olub-olmamasına baxaq. Uşaqlar, əgər siz bu dairənin radiusunu ölçsəsəz Bu dairənin də radiusunu ölçsəsəz, onların radiusunun bir-birinə bərabər olduğunu görəcəksiniz və biz dərsimizdə qeyd elədik ki, əgər radiuslar bərabərdirsə dairələrin, deməli onlar bir-biri ilə konqruent fiqurlardır. Deməli bu dairə ilə bu dairə bir-biri ilə konqruentdir, düzdür? İndi isə gəlin onların simmetrik olub-olmamasına baxaq. Həmin bu çevrələri, dairələri A düz xətti boyunca qatdasaq, yəni bunu gətirib bunun üzərinə qoysaq, o zaman bu dairələr bir-birinin üzərinə tam düşəcək, düzdür? Deməli, bunlar bu dairələr həm də simmetrikdir. Deməli, bunlar həm konqruyentdir, həm də simmetrikdir. İndi isə gəlin B variantını araşdıraq. B variantındakı tapşırıqda görək nə var. Deməli, burada üçbucaq var, düzdür? Bu üçbucağın tərəflərini ölçsəsəz, məsələn, Bunun bu tərəfini ölçsəz, daha sonra bunun bu tərəfini ölçsəz görəcəksiz ki, bərabərdir. Bunun bu tərəfini ölçsəz, daha sonra bunun bu tərəfini ölçsəz görəcəksiz ki, bərabərdir. Və bu üçbucağın bu hissəsini və bu üçbucağın bu hissəsini ölçsəz görəcəksiz ki, bu hissə ilə də bu hissə bir-birinə bərabərdir. Deməli, bu fiqurları bir-birinin üzərinə qoyduqda, yəni bunun bunun üzərinə qoyduqda və bunu da bunun üzərinə qoyduqda onlar bir-birinin tam üstünə düşəcəyidir. Deməli, onlar konqruent fiqurlardır. İndi isə gəlin baxaq görək bu fiqurlar simmetrikdirmi yoxsa yox. Bu fiqurları əl düz xətti boyunca bir-birinin qatdasaq bir-birinin üzərinə qoysaq, yəni mən konkretdə nəyidir? Bunu götürdüm, bunun üzərinə qoydum, düzdür? Amma simmetrik halda isə bu L düz xətti boyunca qatdamalım və o zaman əgər onlar bir-birinin üzərinə düşərlərsə, biz onda deyirik ki, onlar simmetrikdir. Və bu halda biz onu təsəvvür etsək, hətta yoxlasaq görərik ki, onlar bir-birinin üzərinə düşmür. Yəni bu L düz xətti boyunca qatdarsa, onlar bir-birinin üzərinə düşməyəcək. Deməli bu fiqurlar Konqreqet fiqurlardır, amma simmetrik deyil. Simmetrik deyil. Simmetrik olması üçün necə olmalı idi? Gəlin ona baxaq. Tutaq ki, bu fiqur asl el düz xəttinə nəzərə simmetrik fiqur qururam, düzdür? Bu hissə düzdür, belə olmalı idi. Bu hissə isə belə olmalı idi. Baxın uşaqlar, belə olmalı idi, burdan gəlməli idi, çünki mən el düz xəttinin nəzərən əksini qururam bu fiqurun. Bu düz xətti isə belə olmalı idi. Deməli, əslində simmetrik qurmaq istirdimsə mən bu halda qurmalı idim onları. Və ya hələ digərinə nəzərən, baxın. Mən buna bu fiqurun L düz xəttinə nəzərən simmetrik bir fiqur qurmaq istəyirəmsə, nə etməli idim? Bu düz xətt belə olmalı idi. Bu düz xətt düzgündür, belə olmalı idi. Amma bu düz xətt bu düz xətt belə yazılmalı idi, belə çəkilməli idi. Belə olsaydı bu fiqurlara biz simmetrikdi deyə bilərdik. İndi isə gəlin bu halı araşdıraq. Bu hal aydındır ki, yəni biz bunu özümüz baxanda görürük ki, bu dairəni gətirib bunun üzərinə qoysaq, onlar bir-biri ilə üst-üstə düşməyəcək. Biri digərindən böyükdür. Biri digərinin daxilində olacaq. Bunu da bunun üzərinə qoysaq yenə də eyni şəkildə üst-üstə düşməyəcək. Deməli bu fiqurlar konqruyent deyil. Bəs gəlin onların simmetrik olub-olmaması da araşdıraq. Mən əgər bu fiqurları A düz xətti boyunca qatdasam, onu bunun üzərinə qoyanda yenə də onlar bir-birinin üzərinə düşməyəcək və deyirik ki, bu fiqurlar simmetrik də deyil. Çalışma nömrə 5-in izahı bu qədər. İndi isə gəlin çalışma nömrə 6-ya baxaq. Çalışma nömrə 6 Aşağıdakı fiqurlar içərindən konqruent olanları seçin. Gəlin birinci ürəyə baxaq. Baxın buna baxaq. Buna konqruent olan fiqur əlbəttə ki, ürəklər içərisində axtarmalıyıq. Və burada bir dənə bu ürəy var və bunu bunun üzərinə qoysaq əslində özümüz də bunu görürük ki, onlar bir-birinin üzərinə düşə bilər, düşər yani. Ona görə də bu fiqurla bu fiqurun bir-birinin üzərinə qoyanda üst-üstə düşdüyünə görə onlar bir-birinə konqruyentdir. Və bunların hər ikisinə birləş şəkil edirəm ki, birinci, yəni bu ürəklərdir. Gəlin sonra başqa nəyə baxaq? Məsələn, bu beşbucaqlara baxaq. Bu da beşbucaqlıdır, düzdür? Bu da beşbucaqlıdır. Amma onlar onlardan biri digərinə balacadır. Baxın, bu balacadır, bu isə böyükdür, düzdür? Mən bunu gətirib bunun üzərinə qoysam, onlar bir-birinin üzərinə düşməyəcək. Tam düşməyəcək, düzdür? Ona görə də mən bu fiqurlara konqruentdir deyə bilmirəm. Deməli bunlar getdi. Bunlar konqruent deyil. Bunlardan başqa da bir beşbucaqlı olduğuna görə mən yoxlaya bilmirəm. Gəlin keçək. Bu, bu bu işarə ilə bu fiqurla bu fiqura, düzdür? Mən aydın bir şəkildə görürəm ki, bu fiquru gətirib bunun üzərinə qoysam, onlar bir-birinin tam üzərinə düşəcək. Deməli mən bunlara da deyə bilərəm ki, konqruyent fiqurlardır. Bunları da işarə edim 2 ilə. Sonra isə gəlin bununla buna baxaq, düzdür? Bununla buna baxdıqda görürük ki, əslində bu fiqurlar bir-birinə oxşuyur. Sanki üstəgəl işarəsidir də, amma Bu fiqurlar bir-biri ilə üst-üstə düşə bilməz. Nəyə görə? Mən gətirib bunu bunun üzərinə qoysam, yəni bu buralarda belə bir şey alınacaq, bunun buraları kənarda qalacaq. Yəni üst-üstə oturmayacaq, üst-üstə düşməyəcək. Ona görə də bu fiqurlar konqruent fiqurlar deyil. Daha sonra bir-birinə oxşayan digər fiqurları biz aydın görürük ki, biri budur və biri budur və bunu bunun üzərinə gətirib qoysam, üst üstə düşəcək. Bunu da bunun üzərinə gətirib qoysam üst üstə düşəcək. Deməli bu fiqurlar konqruent fiqurlardır. Bunları da 3-lə işarə etsəm yerdə qalır bu ilə bu. Düzdür? Uşaqlar, bu fiqurların konqruent olduğunu necə deyə bilərəm? Mən bunları əslində simmetrik olduğunu rahat bir şəkildə deyə bilərəm. Düzdür? Düzdür, bu fiqur biraz bu tərəfdədir. Amma mən bu fiquru biraz bu tərəfə gətirsəm Baxın uşaqlar, mən bu fiquru gətirib burdan çəksəm yenidən. Sanki bu fiqurda mən bunu gətirdim bura, düzdür? Gətirdim belə bura, düzdür? Yəni ölçüləri də düzmən biraz böyçəkdim, amma bu ölçü ilə bunun ölçüləri bərabərdir də, eynidir. Sanki bunu mən bura gətirmişəm biraz, düzdür? Yəni elə təsəvvür eləyin onu. Deməli mən burdan bir xətt çəksəm simmetriya xətti Mən aydın görə bilərəm ki, mən bu xətt üzrə bunu qatdıyıb bunun üzərinə qoysam, onlar bir-birinin üzərinə düşəcək. Yəni bunlar bir-birinə simmetrikdir, düzdür? Simmetrik olacaq yəni. Bunlar bir-birinə simmetrik olduğuna görə mən onların, yəni bu oxa nəzərən simmetrik olduğuna görə mən onların konqruent olduğunu rahat bir şəkildə deyə bilərəm. Deməli, 4-cü fiqurumuzda, konqruent olan 4-cü fiqurumuzda bu fiqurdur, düzdür? Hətta mən bunları silim. Yəni onu sadəcə sizə başa düşməyiniz üçün çəkmişdim. Aha, bu da 4-cü konqruent fiqurumuz. Deməli, 1-ci bu. 2-ci bu, 3-cü bu, 4-cü isə bu fiqur digərləri ilə uyğun olan, digərlərindən konqruent fiqurlardır. Səhifə 146-nın izahı bu qədər, hələlik.